Qəzzəllər şimdiyə kimi canları burasında idi. Yahyasın var zindanların içində. Mən keçən sənə bütün o zaman hamısında televizyonlarda deyirdim. Yahyasın var zindanların içində Filistinliləri öldürürdü, əli ilə boğurdu. Nə vardı ki, Hamasın otoritəsini Qəzzədə otursun, öz cinayətlərini, özlərinin varlanmaları, milyardlar talanmaları Tehrandan əl-ələ. Bu günləri Diego Garcia'da, o Kaçada, orada demək, çıxar o İngiltərəni vurar. Siz yerinizi qapacaksınız, İngiltərəni qapacaksınız. Səni gətirən, mallanı gətirən, mollanı filanı bu İngiltərə. Sən duracaqsan, indiki onları qapacaqsan, İngiltərəni, indiki özdə durumda. Elə söhbət yoxdur axı. Ay vurarıq, nəm demək ki, əli o yağdırarıq, göylərdən ot yağacaq, göylər elə boş-boş söhbətdir. O dəmir-dümür də ki, biraz yığmışdınız, İsrail də göstərdi, gəldi, belə vurdu ki, sonuncu dəfə. Hələ onun səsi neçə aylar sonra çıxdı, xarab edib, bərbad edib. Gəldi gözlüğün qabağında Turquzabadı, kim tanıyırdı Tehranın yanında Turquzabad var. Boşaltdılar, sənədləri tonlarla yüklədilər və sonra da nə edilər? Elə yolun ortasında vurdular o alimləri, üzü dinləm filan qalmışsın, deşik, Fəhrabadda nəm kimsədən getdilər də. İndi də bu Trump ki deyir ki, bu Xameneyi deyir. Əgər kimsə ilə də danışıq olsa belə, bax bu adamla, bu Trumpla olmaz. Bunu öldürəcək, bu Süleymanı öldürür. Deyin də, əyəm deyə bildiniz ki, onun saçı bir ara dadaranıb, o yana daranıb, altından var. Və bu günləri İran adlanan yerdə bu millətlər sizi yiyəcək. İnsanlar sizi yeməyə hazırdılar. Hər zaman da belə olur. Batı dünyası, emperyalist dövlət, hər nalı qoysan qoyaq. Baxıb görəndə ki, bir ölkənin daxilində adamın ki, qani halal olub, rejimin, hakimiyyətin, hər nəyin qani halal onda da, hə, indi vaxtı deyil. İndi hesab kitabın vaxtı, çökəli gətirin. Onda deyir ki, bax, sən vaxtında mənim səfirligimə hücum elədin, İngiltərə səfirliginin duvarından atıradın, Dəhranda belə bomba qoydun, Çilidə getdiniz orada filan bomba qoydular, Arjantinada, ondan sonra Ağ evin qabağında gəldiniz belə meydan. Hamısın bir dənə, bunlar da bilir, odur Xameneyi, bunlar bu şeylər dalında çox şeylər istəyəcək. Önəmli danışığımız bu gündən ilə ikinci konumuza keçək. Əjdər müəllim, bu demək olar Trump'ın məsələsidir. Bu Trump məsələsi ki, dövləti yaradanda buna bəziləri deyirlər bir demək olar savaş kabinası qoyur, bəziləri deyirlər yox Trump bir alverçidir, savaşa girməz. Amma indi görsənən odur ki, çox ciddi bir məsələ yaranır Orta Doğuda, özəlliklə İrana görə bu demək olar o bomb atan arazların, filanların hamısını Orta Doğuya gətirib və İrana bu bir gün içində 3 seyri demək olar ixtar verib ki, mən vuracağam, hazırlar. Yəni əgər mənlə danışığa girməsən, razı olmasan mənim dediklərimə, mən səni vuracağam. Bu məsələsini nə qədər ciddi alırsınız? İndi bu ay demək ki, Xameneyi düşərgəsi Amerika demək ki, istər əmaratın, istərsə bunlarda olmanın əli ilə ay sevgili məktubları gedib gəlir. Gəlişmiş dünyada baxır. Dünya budur belə imkanlar, bu belə texnika filan. Ay çəkilin, məktub yazmışıq, hardan fırlanacaq, oradan biri də durur götürür, məktubu orta əsrlərdən nəfis. Kim götürüb məktubu atılan qatırdan gətirib yetirəcək. Elə deyil. Amerikası deyir ki, deyir, dünyanın ağası mənəm. Ağası mənəm, bu Amerika dövləti. Deyir, bu şaka deyil. Deyir ki, ağası mənəm. Silə də deyir ki, yerini həddini tanıya, istəsən oradan Tayvanzad havası başa düşməsin. Odur ki, o Barack Obama dönəmində də Barack Obama deyir ki, indi biz gəmilərimizi Çin dənizinə tərəf aparırıq. Dövlətdir bu. Bu bilir 100 ili də gəlir. Ona görə də gördünüz ki, Barack Obama getdi Bin Laden'i çəkdi, deşikdən çıxartdılar. Pakistanlılar da dedi, o Beytabaddadır. Biz gətirmişik burada. Götürün, vurun. Demək ki, Trump da gəldi, dedilər ki, bura bax, atırıb düşmüyor. Nəm Süleymanı, gəlirəm 6 ölkəni tutub filan. Vurdular, getib kət şey elədilər, barmağı qaldı. Elədilər katlet. İndi mesela İran adlanan yerdə katlet satanlar da deyirlər ki, katletin adı çəkilsən, tutdular, katlet dedi. Sonra o birisi nə qayırdı, sonraki nə qayırdı. Biden dönəmində gəldilər, nə elədilər? Getdilər Əbu Bəkir Məhəmmədini. Orada çıxartdılar, deşikdən, vurdular yersənləri. Amerika dövləti planla hərəkət edir. Amerika dövlətinin sən gedəcəksən, 444 gün səfiricini tutacaqsan. Gedəcəksən Liviyada, gedəcəksən Dəhranda, Səudi Ərəbistanda. Bunun səfirliklərini vuracaqsan, bunun dəniz donanmanın adamlarını öldürəcəksən. Gedəcəksən Vaşinqtonda, Ağ evin qabağında həm özün, həm demək ki, Həmas, həm filan bayraq oynadacaqsınız, gəlib Ağ evdə tutacaq. Sən Amerikada, Vaşinqtonda, Vaşinqton ki 2 dəfə Avropanı qutarıbdır. Birinci, ikinci Dünya Savaşından. Və bu gündə deyir ki, Çin oturda Xi Jinping gedib səsi də çıxmır. Putinə də deyir ki, qoyaram tavanın üstündə, cılız-vırız edir. Putin deyir, o bizim tərəf və mənim tərəfimdə deyir, xeyr. Sən dünən bir kəlmədə artıq danışırsan, sən Zelenskiyə nə oldur laf atdın? Nə, sən dedin, elə deyil. Ona görə dövlətlər şaqa götürər, özü də Amerika dövləti. Ay Putin oturub, Trump oturub orada elə hər şey elə cızmaqara elə, o imzanı belə səhdi, elə deyil. Qanun, hüquq işləyir, dövlət işləyir. Adam da bir dənə söz çıxardı. Qama, yəni hər şey Amerika üçün.
Bir də sözlər də ortaya atmışdı. Ay Ukrayna, demək ki, Kanadadır, ay Meksikadır, ay demək ki, ay Groenlandidir filandır. Və sonrasından Qazza deyir, bu adam bir sözü deyir, əvvəl ortaya atır. Sonrasından bazarı qızışdırır. Oradan siyasət adam filan filan. Deyirsən, bu nə ilə məşğul? Deyən görəcək. Ya öz xeyrini, Amerikanın xeyrini. Amma Tehran rejiminə gəldiysə, yəni Tehran rejiminə gəldiysə, qol qanatını hər tərəfdən vurdu, hər tərəfdən vurdu. İstər demək ki, Qazzada, istər ki, demək, hansı silahlardan İsrail vurdu. Bə, bu neçə aylardır, ili də keçdi. Bu İsrail ilə vurur, xəşləyir, gedir. Bə, biri demir ki, bu pullar hardan gəldi. Və bu silahlar nə? Amerika açıb oradan, demək ki, Biden'i olsun, Trump'ı olsun, gəlir. Yəni, bunun qorumağının demək ki, missiyasını götürübdür. İsrail də demək ki, Amerika, Tehran rejimi də boynuna düşür. Yox, bu İsraili və bu Yahud millətinin hamısını öldürəcək. Bir dənəsinə də rəhm eləməyəcək. Almaniyada Hitler görmədici işi biz görəcəyik. Bu cür şu kəllələrlə. Siz gör. Ərəblər gedib işlərinin dalayacaq. Yəni, İbrahim demək ki, o layihəsini yerinə yetirirlər. Bunlar düşüb orada və burada tələdədirlər. Ona görə də bu günləri Amerika danışıq nədən ibarətdir? Yəni, deyəcək ki, sən hər şey var. Necə ki, Xumeyninin demək ki, əlinə verdilər, o zəhər badəsini içirdilər. Ondan da o dəyir də. İndi deyir ki, mən həbsini istəyəm bu İran adlanan yerin. Həbsini, hamısını istəyirəm. Hamısını istəyirəm. Nəfti ilə, petrolu ilə, hər nə ilə. Necə ki, 20 milyar Rusiya ilə, 25 milyar Çin ilə. Day 20 milyar, 25 milyar söhbətin day deyil. Hamısını istəyir. Ukraynada istəyirsən nəfəs çəkəsən. İstəyirsən abırlı qalasan oradan. Ay Putin, məhv olmayasan, bilirlər. Hamısını demirlər axı. Ona görə bu İran adlanan yerdə dimdiyi çək. Keçmiş dönəmdə necə çıxdın Tehranın əleyhinə mandat qəbul elədin. Demək ki, oy qəbul elədin Tehranın əleyhinə. Ona görə o 5+1-də indi də çək dimdiyi otur yerində. O da ona görə ki, Lavrov da gəlir de, bura bax, bax, yığışdırın ələyəğzi, ya, bunlar vuracaq. Aynən da füzə söhbəti eləməyəcəyik, təhsə nəm nüvə silahı, nəmnə filan elə deyil. Bu günləri Diago Garcia'da, o Kaçada, orada demək, çıxar bu İngiltərəni vurar. Və siz yerinizi qapacaksınız, İngiltərəni qapacaksınız. Səni gətirən, mallanı gətirən, mollanı filanı bu İngiltər. Sən duracaqsan, indiki onları qapacaqsan, İngiltərəni, indiki də özdə durumda. Elə söhbət yoxdur yaxı. Ay vurarıq, nəm demək ki, əli o yaldırarıq, göylərdən ot yağacaq, göylər elə boş-boş söhbətdir. O dəmir-dümür də ki, biraz yığmışdınız, İsrail də göstərdi. Gəldi, belə vurdu ki, sonuncu dəfə. Hələ onun səsi neçə aylar sonra çıxdı, xarab edib, bərbad edib. Gəldi ki, özünün qabağında Turquzabadı, kim tanıyırdı Tehranın yanında Turquzabadı var. Boşaltdılar, sənədləri tonlarla yüklədilər və sonra da nə edilər? Elə yolun ortasında vurdular o alimləri, üzü dinlən filan qalmışsın, deşik, Fəhrabaddan həm kimsədən getdilər də. İndi də bu Trump ki deyirdi ki, bu Xameneyi deyirdi. Əgər kimsə ilə də danışıq olsa belə, bax, bu adamla, bu Trump'dan olmaz. Bunu öldürəcək, bu Süleymanını öldürür. Deyin də, əyəm deyə bildir ki, onun saçı bir ara dadaranı, bu yana daranı, bu altından var. Ön əli Trump elə göstərdiyi altındakı da əsil tüydür. Deyin də bir. Aslan şuar ölüm olsun. Amerikanı 40 ildən sonra bunlar qaldırdılar, götürdülər. İndi vaxtı gəlib. Nə demək ki, əkmişdilər, indi vaxtı gəlib. Niyə? Çünki İran adlanan yerdə də o Xumeyni, Seyyidullah Xumeyni euforiyası yaratmışdılar, Batı dünyası filan. Məhəmməd Rıza ipə sapa yatmırdı, biraz demək ki filan neydi. Bölgədə başqa oyun gedirdi. İndi demək ki, başqa məsələ vardı. Başqa məsələ var. Bu adamda deyir ki, vaxtıdır ki, bu Amerikanın egemenliyi qoyulmalıdır. Buna tabi olmalısınız və bu günləri İran adlanan yerdə bu millətlər sizi yiyəcək. İnsanlar sizi yeməyə hazırdılar. Hər zaman da belə olur. Batı dünyası, emperyalist dövlət, hər nə adını qoyursan qoyaq. Baxıb görəndə ki, bir ölkənin daxilində adamın ki, qani halal olub, rejimin, hakimiyyətin, hər nəyin qani halal onda deyir, hə, indi vaxtı deyil. İndi hesab kitabın vaxtıdır, çökəli gətirir. Onda deyir ki, bax, sən vaxtında mənim səfirliyim, hücum elədin, İngiltərə səfirliyin duvarından atıradın, Dəhramda belə bombu qoydun, Çilidə getdiniz orada filan bombu qoydular, Arjantinada, ondan sonra Ağ evin qabağında gəldiniz belə meydan. Hamısın bir dənə, bunlar da bilir, odur Xameneyi də, bunlar bu şeysə dalında çox şeylər istəyəcək. Ondan demək ki, rejimin öz içindən necə ki, Sayın Araz bəy, bu günlərdə baxın, özünün içindən gəmi deşilib hamı qaçır. Hamı başlayıb indi nəsiyyət verməyə. Hamı başlayıb indi Xameneyi istefa verdi. Xameneyi qulağının dibində. Naharda bir məktub yazıb adam, məhkəmə çağırıb, bu nədir yazıbsan? Deyib, yox ki, bəs deyil. İkincisində axşam çağız yazır. Öz ədəmi sağ əlləri, əsas keçmiş radyo televizyonun keçmiş sədri çıxıb deyir ki, ey millət, qorxmun, təhsək yol budur ki, hamılıqan çıxayın xiyabana, meydanlara. Bu rejimin öz adamı, əsas Xameneyinin adamı. Bir dənə içində zindanın içindən, çölündən filanla və millətlər. Amma bura bir məsələ gəldi ki, sən gələcəksən burada. Azərbaycan türkünü belə göstərəcəksən ki, bu çəpişqani orta atlıları, bu adı nədir, Pezeşkiyanı,
Adaday demək ki, adaday demək ki, Azərbaycan Türkiyə, Azərbaycan da bunların bu rejimindən bir cür bəhrələnmir. Hey, sən cinayətkarsınız siz. Azərbaycanda qan dökübsünüz. Həm Pəhləvi sülaləsi, həm siz. Həm siz lahəlisiniz. Lahə demək ki, məhkəməsində oturmalısınız. Azərbaycan Türkiyə sizin hər ikiniz məhkəməyə verməlidir. Yoxsa da, yox, bu rejimlədir. Bizim bu rejimlə heç oxşarlığımız heç vaxt olmayıb, olmayacaq da. Təbrizdə yaptığı cinayətlər, Xumeyninin də, Bəni Sədrin də, ondan qabaq Məhəmməd Rızanın da bu millət bilir hamısını. İndi gəliblər belə göstərəcəklər ki, bəzi vaxtlar bu Kürdlərdən də biri də çıxıb yazırlar. Hada bə görmürsünüz də, Xameneyin də gətirdi ki, sandıqdan çıxartdığı adam, bu nə deyirsiniz, Fuzbəndiyan da Türkdür da, Türkdür. Harada bu Fuzbəndiyan Türk millətinin xeyrinə 8 dənə 6 beyt ya 8 beyt cəmi cümlətani, onu da qələtinə. Şəhriyardan şeir oxuyub bu həyatında. 45 il bu nizama, bu sistemə hizmət veribdir. İndi rejim istəyir ki, öz murdarlıqlarını gətirə bu Türkiyə yapışdırır ki, yapışmadı. Urumiyədə millət gördülərdi, o İmam Cümiyə göstərdi millət münasibətini. Amma Amerika hesabı çəkəcək. Bu tarixdir, bunu mən özümdən çıxartmıram ki. Bu Amerika, o demək ki, Orta Doğudan bunların dindiklərini qırıb, çıxardıbdır. İndi heç əldə çəkmir. Dünənləri gördünüz, Beyrutun içində getdi, vurdu, Hamas'ı da orada öldürdü. Yəni, Beyrut'a da deyir ki, Amerika'da, İsrail'də, gəlin biz sizi bu Tehran rejimin əlindən qurtaraq. Onlar da ya qurtarın da bizi. İraq'da deyir. İsrail'a gün deyirlər ki, Həşədir, Şəhəbi ləğv olunmalıdır. Tehran rejimində yox. Amerika da deyir, hamı da. İraq dövlətdə qalıb və getdikcə bunların da hamısını təmizləyirlər. İraqda da, Livanda da. Ya dünənə kimi çəkilin Housilər, gəlin Housiyə baxışın Hamas. Hamas yalvarır indi, Amerika gəl bizi qutar. Gəl bizi qutar. Niyə? Qəzzənin içində İsrail'a gün gördünüz da. Qəzzəllər şimdiyə kimi canları burasındaydı. Yahyasın var zindanların içində. Mən keçən sənə bütün zaman hamısında televizyonlarda deyirdim. Yahyasın var zindanların içində Filistinliləri öldürürdü, əli ilə boğurdu. Nə vardı ki, Hamasın otoritəsini Qəzzədə otursun, öz cinayətlərini, özlərinin varlanmaları, milyardlar talanmaları Tehrandan əl-ələ. İndi da Filistində, Qəzzədə gördünüz dünən İsrail'a gün o millət durub çıxır ki, qutarın bizi, biz bunları istəmirik, canımız qadada gəldi, uşaqlarımız qurtardı filan filan. Amma ki, nə də haya eləməyib Hamas, gedib dünənləri 5 nəfər orada Filistinli çəkib aparıb gizlində öldürüb və dünənki İsrail günkü söhbətlər də bu yumuşaqlıq göstərir ki, İsraillə danışa atəşkəs oldu, yenə biz gedə daraşa bu Hamas demək ki, Qəzzada Filistinlərin canına, yəni Hamas darasın bunların canına, öz o millətin canına. Niyə? Yahyasın var da, Həniyyə də, ondan hamısı deyirdilər ki, külli Qəzzə cəmaatı qırılsa da eybi yoxdur, Hamas qalmalıdır, Hamas qalmalıdır öz terror əməllərini. İndi Filistinlilər özləri deyir ki, biz bunlardan qurtaraq. Necə ki, ərəb milləti bunlardan imtina etmiş, dedilər, Tehran rejimi bunlar əl-azadlarıdır. Həm demək Hizbullah, hamı bu günləri Livanda və ərəb dünyasında şükür edirlər terörist Şeyx Nəsrullanın əlindən qurtardı. Və bu günlər demək ki, Filistinlər, indi Qəzzədəkilər durublar, yalvarırlar ki, Amerika da dünən kimi deyir ki, atəşkəs olsun, bu gün deyir ki, İsrail əcəb edir. Livanda deyirlər, atəşkəs olsun, İsrail əcəb edir. Və görünür ki, təmizləyib gedirlər hara, Housiləri də, dünənə kimin Housilər bir dənə füzə qaldıranda ki, İsrailə tərəf, İsraillər tez uçaqları göndərdə gedin vurun. Özlə nə qədər uzaq yol onun demək ki, benzini filan. Amma indi nədir? Trump deyir ki, siz höysələ edir. İsraildə sakit oturun, o deyirsən, Netanyahu. O işi biz yerinə yetirəcəyik. Hər gün.